Bəzən mənim özüm belə, bilmirəm niyə görə məcbur oluram. Müğənnilər, indi hal-hazırda bəzi müğənnilər var, onlarla bağlı xoş fikirlər söyləyirəm. Təbii ki, onların sənətinə bağlı söyləmirəm, az halda söyləyirəm. Sadəcə onları təhqir edirlər, tənqid edirlər, nə bilim, onların həyatını gündəmə gətirirlər, ictimailəşdirirlər. O adamlara o qədər yazığım gəlir. O müğənnilərə o qədər yazığım gəlir ki, məcbur olub onlarla bağlı hansı xoş ifadələri işlədirəm. Yəni onları təhqir və tənqid etdiklərinə görə, həyatlarını gündəmə gətirdiklərinə görə. Amma mən onların heç birini dinləmirəm. Çünki onlarla bağlı dinlənməli bir musiqi yoxdur. Bir dinləyəsən, zövq alasan ya sözlərindən, ya musiqidən, ya ifadan. Amma mən onlara deyirəm ki, o zövqsüz çoxdular, lap çoxdular. Bir ifadə işlədim ki, bir nəfər danışdı, bir psixolog ki, ən kasıb adamlar, ən cılız adamlar, təbii ki, bunu mən qadınlara mən biləm şamil etdi, ən cılız adamlar, ən qorxaq adamlar qadınların nəzərdə tutmuşdu adam. Deyir ki, onlar dırnaq uzadır. O qədər süni dırnaqlar qoyurlar ki, deyir, onlar kasıb adamlardır, cılız adamlardır, geri zəkalı adamlardır, o dırnaqlarını uzadan adamlar. Yəni, dırnağıyla, o uzun dırnaqlarına özlərini təqdim etmək istəyirlər ki, mən də kübaram, mən zədəganam, mən digər, yəni, bax, bu səviyyədə olan bir adamam. İndi nə deyirəm? Demək istəyirəm açıqlamamda. Yəni o dırnaqları uzun olanlar var. Hansı ki çox cılız və kasıbdılar. Mənən, istəyir mənəvi, istəyir maddi. Kasıb olan bu insanlar var ha. Getsinlər Yalçın Zazədəni dinləsinlər, Cavan Zeynalını dinləsinlər, Mübariz Tağıyevi dinləsinlər, İlqar Muradovu dinləsinlər, Cavan Zeynalını dinləsinlər. Mən bəzən xoş söz deyirəm. Düşünməyin ki, mən sizin sənətlə bağlı deyirəm. Sadəcə onlara bir qadın həmrəyliyimi sizlərə göstərirəm. Sarə Səfra Bahadırdan bu qədər tövsiyə.